Azərbaycan Respublikası Müdafiə Nazirliyinin martın 10-da yaydığı məlumata görə, martın 15-dən 18-nədək taktiki təlimləri keçirilməsi nəzərdə tutulur. Bugün Ermənistan mediasında yayılan xəbərlərə görə isə Ermənistan gələn həftə hərbi təlim keçirəcəyini bəyan edib. Azərbaycandan 2 gün sonra oxşar planın açıqlanmasının məqsədi nə ola bilər? Ötən il 44 günlük müharibə nəticəsində Azərbaycan Qarabağın bir hissəsinə və ətraf 7 rayona nəzarətini bərpa etdi. Amma qoşunların təmas xəttinə Rusiya hərbiçiləri yerləşdirildi. Qeyd edək ki, Ermənistan hərbi təlimlərə təxminən 7500 hərbiçi, 200-ə yaxın raket və artilleriya, 150 tank əleyhinə sistem, 100-ə yaxın zirehli texnika, 90 hava hücumundan müdafiə bölməsi qatılacaq.